Sizin orada jestləriniz, mimikalarınız, üz ifadəniz o qədər gözəl danışır. Bəlkə də odur bizim tamaşaçı yaddaşından çıxmayan. Ümumiyyətlə, bu obrazlardan istəyirəm Lətifə xanım danışaq və siz az əvvəl dediniz sənin izninlə, hə? Bir mono tamaşa var. Orada bax mənim də xatirimdə bir də sizin ana obrazlarınızdan biri bu qalıb ki, ananın ailə söhbətidir. Ey üzü nurlu ay, sən mənim balamı görürsən və orada sonda bir üsyan var. Əslində o ananın bəşəriyyətə qarşı, yəni bu sonsuz müharibəyə, yəni bu müharibənin törətdikləri qırğınlara qarşı bir üsyan idi. Lətifə xanım, biz bilirik ki, siz həyatda iki övlad anasısınız, amma səhnədə neçə-neçə övladlara, oğulların anasısınız. Bizim ümumiyyətlə əziz anamız, biz həmişə anaya ümumiyyətlə belə deyək də, möhtacıq. Bu obrazlardan ümumiyyətlə, Lətifə xanım, uzun müddət, az əvvəl soruşdum, yenə qoy təkrarçılıq olsun, çünki cavab almadım. Bu obrazlar, yəni söhbət ana obrazından gedir, uzun müddət xatirinizdən çıxa bilmədi. Sizin həmişə izləyən, yadda qalan var mı elə bir rolunuz? Rollərin içə. Aha, bəli. Var, əlbəttə. Əlbəttə ki, sənətkar baxışından söyləsə, sənətkar həmişə bütün rollarını öz balası kimi görür. Elə bu Lətifə filmində, ana rolunda, ana vardı orada. O, bax, çox təsirli bir şey idi. İndi adam gərək özünü tərifləməsin, amma deyir, palaza bürünün elində sürür, amma özünü tərifləyir. Mən yazıq, heç tərifləyən yoxdur. Onu edir ki, mən də bir kəlmə deyim. Yəni, onu orada katibə qızı oynayan, Moskvadan gəlmişdi, çəkilişdə, özləri bilirdin deyə eşidirlər də, yəqin ki, eşidəcəklər. Mən, məsələn, çəkilirdi, yay günü idi, mən də hündürdə dayanmışdım pəncərənin ağzına, göyə atacam özüm oradan. O xanım istirahat vaxtı getmirdi, oturub, yay idi, isti idi, ağ bir həkim xalatında qeymişdi ki, ona bədəninin tərini tutmaq üçün belə. İndi mənim yerimdir, dayanmışam orada, dayanıb, deyirəm, ay Allah, bu qız maniyə baxır, bu nə istəyir, hə, bu nədir, mənə mani olmur, kimsə otursun, baxsın, mənim heç təsir etmir, amma çoxuna təsir etdiyini mən görmüşəm, mən oturanda məşqdə. Biz bilirik, siz kompleksi sənətkarsınız, Lətifə xanım. İnanın mənə, mənə təsir etmir kimsə, niyə ki təsir etsin? Qız oturub, amma maraqlı idi ki, Rus nə, heç indi başa düşür, mən orada nə deyirəm. Sonra gəldik qırmıyoruna, nəsə belə bir rahat vaxtı, çörək yeyirik, talın çay içirik. Dedi ki, bu əsəri mənə Moskvaya gətirəndə, bu çəkilən, çəkiliş qrupası. Mənim anam dedi ki, bu sözü Rusca dedi, oy, Leniçka, nəm, nəm, bax, belə. Mən indi baxıram, görürəm ki, sən toz düşün elə bunu oynaya bilən bir aktrisasan. Bax, and olsun, o nə böyük şeydir ki. O şey, artıq 70 yaşım var, ona nə olur? Maşallah. Lətifə xanım, yeri gəlmişkən sözünüzü balla kəsin. Kimsə mənim haqqında nə deyəcək, mən maraqlı deyil. Lətifə xanım, İrandan siz bir film üçün təklif aldınız. İlk əvvəl, gəlin, verim sizə bu sualı, niyə sizi geri qaytarmaq istəyirdilər? Nə idi orada anlaşılmazlıq? Çünki mənim bu gözəl üzüm, deyim də gözəl üzüm. Həqiqətdə, Lətifə xanım. İndi yox, o vaxt üçün gözəl üzüm. Hər hal cavan idim, 23 il bundan qabaq. Tamam bir başqa da, müsbət simalı bir görkəmim vardı mənim. Getdi yora, nəsə seçdilər, apardılar, hamısı gözəl mənim sevimlə. İncəsənətin bəzəyi hesab eləyirəm, Rasim Balayev, can sağlı versin Allah. O, başda olmaqla və biz getdik, orada indi oturmuşuq. Gəlib rejissor baxır, deyir, mən Bakıda sizə yaxşı baxanmadım. Siz heç bir rolə uyğun gəlmirsiniz. Bu rolün gərək qarını belə, burası belə, belə, protivni bir arvaddır da. İşıqlı dünyada da çox mənfi bir obrazdır. Öləndən sonra da orada ruhlarla, müsbət obrazların ruhu ilə bunu ruhu davə eləyir. Bax, belə protiv bir obrazdır. Şəkili gətirmiş əlində. Bu dedi ki, sən buna uyğun deyilsən. Axı, bilmir, indi mən ağzımı açanda necə açacağım? Nə tər danışacağım bu obraz? Əsas xarakterdir. Görkəmin nə var, düzəltmək olar, bir şey bağlamaq olar. Aha, bəli. Mən indi bir rol oynayacaq deyə, bu boyda kökəlməliyəm, Allah uzaq olsun. O nəyə lazımdır elə? Bəli. Bax, belə. Onun sonra, mən istədilər geri qaytarsınlar. Mən hazırlaşırdım ki, qaydam, bir-iki əşya da aparmışdım ki, aha, mən bunu sata bilmədim. O vaxt yadınıza gəlir də, belə bir dəbdə idi hər şey. Düzdür deyək də. Hazırlaşmışam,
Bir deyirler ki, məşqə çağırırlar. Dedim, onda mən burada tək qalıb nə qaracağım. İlə mən də məşqə gedeyim. Həm də ürəyimdə də bir belə cəryan keçdi ki, mən sübut eləyim sən də bax. Sən mənim başıma oynasırsan, gətirmirsən, indi deyirsən, 10 gündən sonra deyirsən, qayıt. Axırı belə oldu ki, getdiyim məşqə, axı bu obrazın yeri boşdur. Dedilər, yaxşı, indi ki, xanım, Lətifə xanım, onlar xanım əvvəlcə deyir, xanım Lətifə, nə bilim nə, xanım, indi ki, gəlmişsiniz, məşqə gəlmişəm də, mən deyirlə belə gəlmişdim. Bəli, bəli. Onda danışın da, tekstinizi bu, oxuyun bunu, beləncilə, hamı oxuyursan da. Mən də oxudum, dedi o, nə pratsivni oldu bu qadın, toçunu, eyni cür oxudun, toç, mənə deyir, elə lazım olduğu kimi sən bunu oxudun. Deməli, səndə bu obraz alınır. İstədim ona bir yaxşı söz deyəm, amma nə deyəsən, kişi xeylağıdır, həm də kəmər yerdir, həm də nə ixtiyarım var, la Bakıda olsa, mənim bir sorumdur bu. Mədəniyyət xatirindən sustunuz. Mən sustum. Sözlər yadınızdadır, Lətifə xanım, nə var idi orada? Nə bilim, orada belə bir pratsivli bir qadın idi də, xampəri. Çox pratsivli qadın idi. Lətifə xanım, gəlin adını ya çəkdiyimiz, ya çəkmədiyimiz rollarınızdan birdən gəlin tamaşa eləyək də. Eləyək. Qorxuram ki, bu daşın, bu torpağın altında, bu sal qayaların altında qal günü qalaq. Ağlarsızlar olduq qulu, yaman günlərə qaldıq. Suyumuz dəhnədən bulaq. Ona görə də Tanrı nəzər diqqətini çəkib üstümüzdən. Cəza çəkirik. Cəza. Lətifə xanım, biz davam edirik. Səlim xanım, nəsə demək istəyirsiniz elə? Mən Lətifə xanımın ümumiyyətlə o çəkildiyi bütün filmlərin hamısına baxmışam demir. Özüm ümumiyyətlə Azərbaycan filmlərinin həvəskarıyam da. Amma Lətifə xanımın da oynadığı o bilirəm ki, kim hansı obrazdadır. Lətifə xanımın əsas bir yalan filmi var, son dövrlərdə çəkilib, İqad Əliyev oynayıb, Gülşad xanım oynayıb, çox gözəl bir... Amma bəyin uğurlanmasında Lətifə xanımın o bir səhnəsi var, baxır belə Yaşar Nuriyevə, belə çox maraqlı bir səhnədir, baxın, keçmiş sevgililər bir-birinə baxır da, bunlar bir-birini istəyirlər, çox gözəl bir film. Hətta o toy səhnəsində də yenə gözü Yaşarda olur. Nə qədər biz ifadələri, biz indi hal-hazırda danışırıq, o fragmentlər indi hal-hazırda tamşaçıları göstərilir. Elə bil ki, hələ də o ehtiyatın, ehtiyat var da, abur həya var. Ümumiyyətlə, psixoloji çalarları çox gözəl, yüksək dərəcədə açır Lətifə xanım. Doğrudan da bu hər, Lətifə xanım, valla sağ olun. O filmdə də mənim başım çox bələ çəkdi. Ümumiyyətlə, bayaq deyirəm də sizə, sənətin Allah-Teala tərəfindən verilməsi deyil ki, ona gərək bir yaşıl ışıq yanmasında kömək eləyənlər ola. Onu qoruyanlar ola, onu kabuslardan qoruyan ola, belə yol aça-aça, elə bil, dərin bir jungli meşəsindəsən, indi sən oradan necə çıxasan? Bizdə orada çox elə bir böyük söz yoxdur, Lətifə xanımın ancaq orada baxışlar. İfadə var, tərzi var. Nərdən götürüb gedirik. Orada sözüm var, bir də ki, pəncərənin qabağında. Hə, pəncərənin əlimdə. Deməli, Lətifə xanımın oğlu onu vaxtı ilə sevən bir kişinin qızına aşıq olur. Orada Yaşar Nuri çox gözəl, bizim dəyərli xalqarçımız deyir ki, mən qızı verə bilmərəm, axı onu mən anasını sevmişəm. Lətifə xanım, icazə verin, çox üzr istəyərəkdən bir sual verin. Buyurun. Həyatda belə hal başınıza gəlsəydi, alardınız. Baxır hansı... Lətifə xanım, alardınız. Oğlumuz konkret, alardı. Kızım, oğluma. Yəni, o halı həyatda yaşamış olsaydınız. Evladımdan gedir. Bəli, bəli, bəli. Tam səmimi. Yəni, evladın, əlbəttə, evlada canımız qurbandı. Əlbəttə. Amma, yəni, bu bir kədərli bir şeydir. Nəsə aması var. Yox, yox, inanın mənə. Nə danışsan? İnsan öz həyatını yaşayır, amma əsas evlad yaşamalıdır. Əlbəttə, doğrudur. Yola sarır, oğlu kezdi, belə durur, belə baxır, sonra həsrətlə, ikisi də bir-birinizə həsrətlə baxırsan, o qızla bəylə gəlmə yola sarırsan.
Bilirsiniz, bu çok güzel filmdi. Yani ki böyle bakanda deyirsiniz ki onun böyle biraz böyle çekilip biraz ansambl orada ümumiyyətlə aktyor ansambl. Çok güzel. Çok doğrudan müstəsnadır əlbəttə. Mən Əlləz xanım çəkilişim orada çok çətin oldu. Bizə kağız vermişdilər ki çəkil kim çəkilir işdən icazə alsın. Amma məni buraxmırdılar. Bu var idi. Mən apardılar uzaq bir rayona ki orada ora getmək çətin. Nuraşin zat yalvar idi Sovet dövründə Nuraşin. Bax o tərəflər il çoxsuzdur. Oradan gəlmək çətin idi. Yəni Allahın dağını çəkdilər. Yəni dağ çəkdilər. Çətinlik əsl yani, sənət bəlkə də onda alınır. Ümumiyyətlə bu sənətdə nə qədər Lətifə xanım, həqiqət olan bir şey var ki, əziz tamaşaçılarımız bu sənətdə, ümumiyyətlə bu sənət aləmində, sənət dünyasında nə qədər dəyişikliklər olsa da, amma dəyişilməz olaraq bir neçə faktorlar qalır. Onlardan biri nədir? Obrazı yaratmaq, obrazı düşünmək. Və ən əsası tamaşaçı səni baxan gözlərə, hisslərə təsir etmək bacarığı. Bəlkə də ona görə bu sənətə ağır sənət hesab edirlər, hə Lətifə xanım. Amma Lətifə xanım, mənə elə gəlir ki, bəlkə də mənim bu səhv də eləyə bilərəmsə özür istəyirəm. Bir jurnalist qənaətimdir, bəlkə də bir tamaşaçı qənaətimdir.